Bugün Göran boyda bir grup sakin magistral yolun kənarına toplaşıb. Qaz xətti çəkilişinin onların məhəlləsinə heç cür gəlib çıxmamasından şikayet edərək. Dediklərinə görə də Şirinbəyli məhəlləsində yaşayanların qaz deyən kimi qazsızlıqla bağlı acı xatirələri yada düşür. İcra rəsmiləri problemdən xəbərdardır və məsələnin nəzarətdə olması qənaətindədir. Tezliklə problem həllini də tapacaq. Təfərrüatı bölgə müxbirimiz Ramil İbrahimovun reportajında. Göranboyun Qaradağlı kəndinə 1988-ci ildə Qərbi Azərbaycandan köçüb gələn ailələr onların yaşadığı məhəlləyə təbii qaz xəttinin çəkilməməsindən narazılıq edir. 150-yə dək kənd sakini buna etiraz olaraq rayonun Dəliməmmətli şəhəri ərazisində Bakı-Qazax magistral yolunun kənarına toplaşıb. Sakinlər deyir ki, hələ ittifaq dövründən kənddə təbii qaz olsa da onların yaşadıkları Şirinbəyli məhəlləsi qazlaşdırılmamış qalıb. Dəfələrlə lazımı qurumlara müraciət etsələr də onlara növbəti dəfə deyərək vəd verməklə kifayətləniblər. Bizə Allahla deyirlər ki, bax bu burdan keçən Şahlı kəndinə bara var, qədimi kənddə ondan bara var çəkiləcək. Biz də razı olduq. Dedik ki, qoy ora çəkiləndə indi gətirib bizim qarnımızın bağışlayın ifadəmə görə qarnımızın üstündən qaz çəkib aparırlar. Biz də qalmışıq belə. Niyə eləməli bu qədər əhali? Yaxınlıqdakı Şahlı kəndi ərazisinə də qaz xətti çəkilişinə bir neçə ay öncə başlanıb. Şirinbəyli məhəlləsində yaşayan 120 ailəyə isə layihədə onlara qaz xəttinin çəkilməsi nəzərdə tutulmadığı deyilib. Dedilər ki, layihə salınmıyor Azərqazdan, sizin qaz çəkiniz qaldı növbəti səfərə. Elə ailə var ki, 6 qəpiyə, 5 qəpiyə göy satır, onu imkanlaşdırıb, çatdırıb, həmən ordunu ala bilmir. Bu məcburdur, nəyinə evini qızdırsın? Qışın o öz aramızda 20-30 dərəcə şaxtasında nəyinə qızdırsın? İndi gedək bax, xörək pişirməyə, bax, bax, yenə deyirəm, and olsun o imamıza. Ya mən beləcə saat 12-də həmən o qonşunun qapısını döyüb odura bax şahatdır. Çay qaynadıb körpə çağalarım var onu kiritmişəm. Odun almağa maddi imkanı çatmayan ailələr çarəni həyətyanı sahədəki ağacları kəsərək yanacaq tədarük etməkdə tapıb. Sakinlər deyir ki, belə davam etsə məhəllədə meyvə ağacı da qalmayacaq. Ağaclar qalmayıb, axırda mal təzəyi yandırır. Göranboy rayon icra hakimiyyəti başçısının Qaradağlı kənd ərazi inzibatı vahidi üzrə nümayəndəsi Niyazi Səfərov bildirdi ki, 1988-ci ildə kəndə Qərbi Azərbaycandan 500 ailə köçüb. Həmin ailələrin əksər hissəsi təbii qazla təmin edilib. Tezliklə Şirinbəyli məhəlləsinə də qaz çəkilməsi üçün layihə simetri sənədləri hazırlanacaq. 120 evə qaz verilmişdi. O da biraz qaz xəttinin kənarda idi. Hal-hazırda Şadlı kəndinə onların başının üstündən qaz çəkilib və rəhbərliyimiz, şəxsən cənab başçımız bu barədə çox ciddi məşğuldur və tezliklə 10 gün müddətində onlara da qaz çəkilişi davam etdiriləcəkdir. Rayon icra hakimiyyətindən də bildirdilər ki, növbəti ildə Qaradağlı kəndi tam olaraq qazla təmin ediləcək.